14. salda nadir almalarını 9 dosyla aralarında. Yani nadir 1 nefer, 9, 10 nefer bir yerde. Eyni sayıda bölüştürende 4 alma artık kalır. Bunu ben varyantla işleyeceğim. Fişe verin. Tutak ki 104 olsa. 104. 104'ü 10 nefer arasında bölende ne olur? 10'a bölende de yani. Olur sende 10 kalık 4. Ve ben isteyen oldu. 4 alma artık kaldı. 2 nefer bölgede iştirak edemez. Evvel 10 nefer idi. Nadir 9 dostu bir yerde. 2 neferde çıkacak alsa 8 nefer. Şimdi 104'ü almaların sayı değişmir ki 8'e bölürüm. 104'ü 8'e bölende bizde eləyəcək 13 dəfə. 24, 2, bəli, qalıq 0. 13 dəfə. Və bu da deyir ki, 2 nəfər bölgədə işləmiş 8 nəfər olan təqdirdə hər birinə 3 alma artıq düşəcək. Və heç nə qalmayacaq artıq. Bəli, bax fikir verin. Əvvəl hər birinə 10-dan alma düşürdü. 4-dən alma da artıq qalırdı. İndi hər birinə 10 olub 13. Nə olub? 3-dən alma artıq düşüb. 10 olub 13. 13-dən alma artıq düşüb. Vəssalam. Olacaq cavabımız elə A variantı ödədi. Yəni cavab A variantı 104. Ödəməsəydi 100-ü yoxlayardım. Digərini yoxlayardım. Belə, 15-ci sual maraqlı sualdır. Deməli, əgər bu ifadə, deyir ki, bu ifadə 4 üstə gəl, 5 üstə gəl, 6, getdi, 2000-ə qədər toplayır. Hər bir ədədi 2 vaid artırsan, yeni alınan cəmi neçə vaid artmış olar? Mən bu cəmi bilməliyəm, sonra baxmalıyam da. Bu cəm əgər 1-dən başlasaydı, 1, 2, 3 də olsaydı, 1-dən 20-ə qədər cəm olardı. Bunun rahat qaydası nədir? 20-ni, 2000-ə daha doğrusu, 2000-i vururam 1 vaid çoxuna, 2000 1-ə bölürəm 2-yə. Yəni 1-dən deyilə n-ə qədər olan ədədlərin cəmini tapmaq üçün nə edirəm mən? N-i vururam n plus 1-ə bölürəm 2-yə. Bir çoxuna. Bu da neçə eləyir? Deməli fərzən hər bir ədəd 2 vaid artsa yeni alınan cəm neçə vaid artmış olar? Burada buna ehtiyac yoxdur. Fikirin, o qədər ədədə ehtiyac yoxdur. Deməli, əgər burada 1, 2, 3 olsaydı, 1, 2, 3 olsaydı, nə olardı? Və hərəsi üçün də 1-dən 2000-ə qədər olardı. 2000 dənə ədəd olardı burada. 2000 dənə ədəd hərəsi 2 vaid artırsa, bu deməkdir ki, 2000-i vur 2-yə. Hərəsi 2 vaid artır axı. 2000 dənə 2 var elə bil ki. O da vurmaq deməkdir. Olacaq 4000. Hə, indi bizim cavabımız 4000 deyil axı. 4000 deyil. Və burada mən 1, 2, 3-ü özümdən də yazmışam. Elə bil, bu 2 dənə artıb, bu 2 dənə vaid artıb, bu 2 dənə. Yəni, nesə vaid artıb o bir yerdə? 2 bu, 2 bu, 2 bu. 6 vaid artıb. Həmin o 4000-dən, həmin o 4000-dən çox hesabladığım 6 vaidi çıxacam. Bu da eləyəcək neçə? 3994. Cavabımız 3994 olmalıdır. C variantı. Sonra. 16-cı sualda belə bir uyğunluq var. Burada məsələn verirsə, nisbətən asanlaşdırır sualı. Deyir ki, 9-dan 8-i çıxır, 1 yazır. Fikir verin, burada böyükdən 2-i çıxır, aşağı bura yazır. Məsələn, 17-dən 9 çıxır, aşağı 8 yazır. Belə-belə gedir. Və bizə deyir ki, x-in qiymətini tap. Biz də bir-bir hesablayıb tapacaq. Deməli, mən əgər, baxın, burada 17-də 16 var. Nə edəməliyəm? 17-də 16 çıxır, bura 11 yazmalıyam. Sonra fikir verin, 11-lə 2 var burada. Nə edəməliyəm? Çıxmalıyam, bura 9 yazmalıyam. Başqa. Başqa. Burada 7 yazıblar. Başqa. De bura, baxın. 11-lə 8. Bunlar nə edəməliyəm? Çıxmalıyam. Hansından? Böyükdən. 11-dən 8 çıxanda bura 3 qalacaq. Baxın, 7 ilə 3 əmələ gəldi burada. 7-dən 3-ü çıxmalıyam, eləməliyəm 4 bura. Və burada da baxın, 3 ilə 9 əmələ gəldi. 9-dan 3 çıxanda bura 6. Və nəaid x-i tapmaq üçün, baxın, x-i tapmaq üçün buradakı 4 ilə 6-dan istifadə edəcəm. 6-dan da 4-ü çıxanda x olacaq 2. Cavab B variantı. Böyükdən 2-yi çıxır sadəcə. Sonra 17. Bu da rahat sualdır. Və 18-ci sual da buradadır. Deməli, 17-ci suala baxaq. A, B neçə dərəcədir? Fikir verin, ümumi çevrənin dərəcəsi 360 dərəcədir. Sadəcə burada 360-dan 110 dərəcə ilə 60 dərəcənin cəmini çıxsaq, A plus B qalar da bizdə. Ayna B-nin cəmini istəyir bizdən. Heç nə? 360-dan çıxacam nəyi?
110 ile 60'ın cəmini neçə eləyir? 170. 170 çıxanda eləyəcək bizdə neçə? 190. Və cavabımız 190 D variantı. Sonra digər suala baxaq. Deməli bu 18-ci sualda aşağıdakı ardıcılı 10-cu ədəd neçədir? Deməli burada müəyyən bir qanun uyğunluq var. Ümumiyyətlə bu suallarda müəyyən bir qanun uyğunluq olur. Ümumiyyətlə biz burada 2-yə vurub 1 gələ bilərik üstünə. Məsələn 1-i vur 2-yə üstünə 1 gəl 3, 3-ü vur 2-yə üstünə 1 gəl 7, 15-i vur 2-yə üstünə 1 gəl 31 gedib elə 10-cu ədəd tapa bilərik. Amma burada 10-cu ədəd yox, bir çox düşüncə, həm də o vaxt aparır bir-bir yazmaqdan. Burada başqa bir qanun uyğunluq var, diqqətlə baxın. 2 üstü deməli 2 üstü 1 çıx 1 eləyir 2 üstü 1 eləyir 2 2-dən 1 çıxanda 1 sonra 2 üstü 2 yəni 2-nin kvadratı çıx 1 4-dən 1 çıxanda yazılır burada 3 sonra 2 üstü 3 2-nin kubu 2 üstü 3 3 dəfə bir-birinə vuranda 8 çıxılsın 1 7 2 üstü 4 çıxılsın 1. 2 üstü 4, 4 dəfə 1 dəfə 2-ni vuranda 16 ilə 1 çıxanda 15. Belə-belə gedir. Bəs niyə 1, 2, 3 belə yazırlar? Çünki 1-ci yerdə dayanıb, 2-ci yerdə dayanıb, 3-cü yerdə dayanıb, 4-cü yerdə dayanıb. Bizdən nəyə soruşur? 10-cu ədədi. 10-cu yerdə dayanan ədədi. Əgər biz buradan davam eləsək 10-cu yerdə dayanıbsa, onda biz yazmalıyıq ki 2 üstü 10 çıx 1. Axı 2 üstü, baxın 2 üstü 1. 1-ci yerdə dayanıb, 2-ci yerdə dayanıb, 2 üstü 3, 4-cü yerdə 2 üstü 4. 10-cu yeri tapmaq üçün 2 üstü 10 çıxılsın 1. 2 üstü 10 eləyir 1024. Baxın, 2-ni 10 dəfə 1-in amma 1024 eləyəcək. 1 çıxmalıyıq. 1 çıxanda da eləyəcək 1023. Yəni cavab B variantı 1023. 19-cu sual. Aşağıdakı ABCDF fiqurunun perimetri neçə vahid olar? Aha, bu perimetri rahat tapmaq üçün, rahat tapmaq üçün. Mən buradakı bunu götürürəm. Bax, bu C-dəni götürürəm. Çəkirəm buradan. Və buradakı bu D-yeni götürürəm, D-yə xətti olanı yuxarıdan çəkirəm. Niyə? Düzbucaqlı yaransın. Səs salam. Əgər bunun düzbucaqlı yaratmışamsa, içəridə müəyyən bir xətti qalmayıb da, buranı da götürmüşəm, mən buranı da götürmüşəm. İçəridə xəttlər qalmayıbsa, elə bu düzbucaqlının perimetrini tapmaq kifayətdir. Düzbucaqın perimetrini tapmaq üçün perimetr bərabərdir. 2 vurulsun uzunluq, üstünə gəlsin N, yəni A plus B. İndi bu düzbucaqın perimetrini tapmaq üçün P bərabərdir. 2 vurulsun uzunluq bizdə 25-dir. 25. Üstdən gəlsin, B-də bizdə burada N yazılıb, 20. Bu da eləyir neçə? 45-i 2-yə vuran 90. Yəni cavab 90, D variantı. 20-ci suala baxaq. Aha, bu da maraqlı sualdır. Figur kiçik kvadrat əmələ gəlmək. Figurda neçə kvadrat var? Kvadratları sayacaq. Rom bölcü də kvadratı, onu xatırladım. Buradakı kvadratlar neçədir? 1-dir, 2-dir, 3-dir, 4-dir, 5-dir, 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15-dir. 15 dənə kvadrat buradan. İndi göy qələmlə göstərirəm. Bu 1-in 1-i olan kvadrat. Fikirlərin tərəfi 1, 1 olan kvadratlar tutaq ki. İndi 2-nin 2-i olan kvadratları diqqətlə baxaq. Baba, 1-i budur. 1. Göy qələmlə yazdım. İndi sarı qələmlə göstərirəm. 2-ci. İndi qara qələmlə baxın. Bunun içində də baba. 3-cü. Hələ ki, bu kvadratları yazarım. 3-cü. Sonra yenidən göy qələmlə göstərirəm. Baxın, burada var. 4-cü. Ağ qələmlə göstərirəm. 5-ci və nəhayət qara qələmlə göstərirəm. 6-cı da burada var. 6 dənə də bu. 6 dənə də bu. Bir dənə də diqqətlə baxsaz 15-6 yadda qalsın. Mən bunları bir dənə sildim. Onu göstərim sizə. Deməli 15 var idi əlimizdə, bir 6 var imiş. İndi bir dənə də diqqətlə baxsaq 3-cü kvadrat da var burada əslində. Baxın fikrimə baba qırmızı qələmlə göstərirəm. O belə romb. Romb özü də kvadrat. Baxın bu 3-ün 3-ə tərəfi 3, 3 olan bir kvadrat da var burada. Yəni bir dənə də bu. Bu neçə eləyir? 15, 6, 21, bu da bir 22. 22 dənə kvadrat burada var idi. 21-ci sual, piramida tipli sualdır. Deməli burada nə edirik? Ən çox burada nə edirik? Cəmlərini yuxarı yazırdıq, toplaya-topla. Burada da elə bir şeydir. Şəkildə altdakı iki qonşu ədədin cəmi həmin iki ədədin üstdəki ədədinə bərabər. Bəli. Yəni ən çox sual tipləri budur da. Deməli əgər məsələn mən buradan başlamalı olsam, baxın, bu üç bucaqdan başlamalı olsam. 7 var, 15 eləyib yuxarıda. Mən bura nə yazmalıyam? 8 yazmalıyam. Lap qara qalam nə yazım? Bura 8 yazmalıyam. Sonra 9-a 8-in cəmi fikirin. 9-a 8-in cəmi bu xana yazılmalı idi yuxarı. Neçə eləyir? 17. Sonra 17-dən fikirin. 17-dən 15 yuxarı yazılmalı. Neçə yazmalı? 32. İndi
Başqa cür neyləyə bilərəm? Başqa, baxın. 32 ilə nəyin cəmi bura 65 yazıblar? Təbii ki, 65-dən 32 çıxaram da 33. Hə, indi bu fikri aşağı düşürəm. 17-dən nəyin cəmi 33-dür? 16-nın cəmi. Bura 16 yazıblar. Və 16 ilə nəyin cəmi buradakının 34 yazıblar bura yuxarı. Təbii ki, 16 ilə 18-in cəmi. İndi burada fikir verin, 16 əmələ gəldi. Bax, bu 9 ilə nəyin cəmidir? 9 özləri yazıblar. Bu kitabı yazıblar kimdirsə. Bax, bura 7 düşməlidir. 7. İndi 7 ilə nəyin cəmi? N-dır burada. Burada N-dır. Nəyin cəmi? 18 eləyər. N olacaq 11. 11 ilə 7-in cəmi. Məsələn, cavabımız 11. C variantı. N hərfini soruşurdu. 22. 3 fərqli müsbət tam ədədin hasili 144 olarsa, bu 3 ədədin cəmi ən çox neçə olar? Fikir verin, 3 fərqli müsbət tam ədədin hasili 144-dürsə, bu vuruqlarından birinə əgər 144 birini 1 götürsəm, ən böyük istəyirəm. Məsələn, o birisi vuruq axı 1 olacaq. 3 dənə də axı. Hə, 1 ilə 1 fərqli olmayacaq. Ona görə mən bunu biraz kiçildirəm. 72 götürürəm tutaq ki. Vurulsun 2, 144. Bunu da birinə götürəm 1. Bu neçə eləyəcək? Yəni bunların cəmini soruşur. Ən çox neçə ola bilər? 72 üstə gəlsin 2, üstə gəlsin 1. 75. Yəni cavab olacaq 75 B variantı. Onsuz da 146. 20 ilə 52-dən çox cavab almışam mən 72, 75. 146 da ola bilməz. Dedim axı 144 bir-bir ola bilməz. Sö, cavab 100% 75-dir. 23. Sudoku tipli bir sualdır. Sudoku tipli bir sualdır. 1, 2, 3, 4 rəqəmləri buraya yerləşdirməliyik. Sətir, sütun, təkrar olmaz. Deməli, ən üstdə sətirdə aşağıda hansı ola bilər? Ən üst buranı istəyir. Deməli, baxaq da. Baxın, biz burada, baxın, bu sütuna baxsaq. 1, 3 var, 2 ilə 4 yoxdur. 4-ü buraya yazsam, bu sətirdə təkrarlanma olacaq. Deməli, 4 orada deyil, 4 yuxarıdadır. Onda avtomatik 2 buradadır. Düzdür, düzdür. Aşağı baxsam bu sətirə 1 yazmalıyam, düzdürmü? 1-i buraya yazsam yuxarıda 1 var axı, qoymur onu yazmağa. 1-i buraya yazmalıyam, 3-ü buraya yazmalıyam. Düzdür, düzdür. İndi yuxarı mən baxın bu əraziyə 2 yazmalıyam, düzdürmü? 2-ni mən buraya yazsam aşağıda 1 var axı, olmaz. 2-ni buraya yazmalıyam, onda 3-ü də buraya yazmalıyam. Mənə kifayətdir artıq. Bizdə üst sətrin, baxın bu sətrin hansı ədədlər olduğunu deyir. 1, 3, 2, 4. Bu hardadır? Elə A variantında. 1, 3, 2, 4. 24-cü sual və 25-ci sual da var. Deməli, nəyə? Burada fikir verin. Bu tənlikləri alt alta yazsam, yəni 0 tam 162, 1000 də 162, sonra 0 tam x, 0 tam x, buraların 0 qoyuram ki, rahat görünsün, üstə gəlsin olacaq. Deməli, 0 tam 3y, 0 tam 100-də nədirsə bu, y və dalınca bilən 0. Bunları toplayıb z tam nədirsə 692 alıb. 692 alıb. Fikir verin. X, Y, Z-ləri tapacaq. Bak, 2 0 0-ları toplayanda həqiqətən də 2 eləyir. Heç bir şey yadda qalmır. 6 0 Y toplayanda axırı 9 eləyib. Yəni 0 heç. 6 üstə nə gələndə 9 eləyər? Təbii ki 3 gələndə. Y burada 3. Sonra heç bir şey yadda qalmır. 1, 3 eləyir 4. 4-ün üstünə bu x-i gələndə 6 eləyib. 4-ün üstünə nə gələndə 6 eləyər? 2 gələndə 6 eləyər. 4-ün üstünə 2 gələndə 6 eləyər də. X-də oldu 2. Burada da bunları toplayıb sıfırları. Sıfırları toplayan 0 yazacaq da. Z olacaq 0. Deməli, bizim x, z ədədlərinin cəmini soruşur. X-imiz 2-dir. Üstə gəlsin. Y, 3 tapmışam. Üstə gəlsin, Z-də 0 tapmışam. Bunların cəmi eləyəcəyini isə 5. Cavab C variantı 5. Sonra 25-ci sual. 3 fərqli tam ədəd, 3 fərqli tam ədədin kvadratlarının cəmi aşağıda hansı ola bilməz? Fikir verin, 29-u biz nisbətən aşağı götürürəm də ədədlər. Deyək ki, 3-ün kvadratı 9-dur. Üstə gəlsin, 2-nin kvadratı 4-dür. Üstə gəlsin, 4-ün kvadratı. 16, 20, 9. Bəli, fikir verin. 4-ün kvadratı eləyəcək 16. Buraya eləyəcək 4, buraya eləyəcək 9. Baxın, 29. Mən 29-u ala bildim. Deməli, 29 bizim cavabımız ola bilməz. 29-u göstərmək olar. 3 fərqli tam ədədin. 3 fərqli tam ədədin. Bəli. Mən nədən istifadə edim? 2, 3, 4. Bəli. 3 fərqli tam ədədin kvadratları cəmi şəklində göstərə bildim. 50-ni də göstərə bilərəm. Fikir verin. Tutaq ki,
50'ni göstermek olar məncə. Deməli 0 üstünə gəlsin 1-in kvadratı, üstünə gəlsin 7-in kvadratı. 50 eləyir də. Sonra baxım görüm elə istifadə eləyə bilirmi 0-dan? Mən 101-i necə alım? 101-i. 101-i deməli 1-in kvadratı üstünə gəlsin 100-ü də mən necə ala bilərəm? 6-ın kvadratı, 8-in kvadratı. Niyə? Çünki bu 1 eləyir, üstünə gəlsin bu 36 eləyir, bu da eləyir 64. 36'ın 64, 100, bu da 1. 101'i de alabildim. 88'i alabilmirəm. 88'i mən almalı olsam, gələ, artıq zamanımız var. Proses sadəcə indi baxımda, ona yaxın bir şey. Tutaq ki, lap 1'in kvadratı. 1'in kvadratı üstə gəlsin 1 deməkdir. Bu. 87'ini necə alım? Bəs 87'ini mən necə ala bilərəm? Tutaq ki. 3'ün kvadratı 9 eləyər. 88 alan versiya məncə yoxdur. 50-ni başqa cür də yazım. Qoy, 0 biraz mənə şübhəli variant gəldi. 3-ün kvadratı 9 eləyir. 41 yaradmalıyam. 4-ün kvadratı 5-in kvadratı. Baxın. 3-ün, 4-ün, 5-in. Bunlar eləyir 9, 16, bir də 25. Bəli, 9, 16, 25. Bəli, 50-ni ala bilir. Və salam. Yəni, bu C variantdan ala bilmir deyə mən fikirləşirdim, tapa bilmədim onu da. Deməli, hansı ola bilməz? 88 ola bilməz. 26. 26-da mən bölgüləri bilməliyəm. Neçə bölgü gəlib? Deyir ki, ABC nöqtələri ədəd oxunda yerləşib, eyni məsafədə yerləşiblər. Bu nöqtələr arasında məsafələr eynidir. C nöqtəsi hansı ədəd üzə göstərir? C nöqtəsi hansı ədədə göstərir? Deməli, mən birinci bilməliyəm ki, 1, 2, 3, 4, 5 dənə bölgü var. Mən məsələn, belə yazsam, 1, 2, 3 yazsam, tutaq ki, nöqtələrim belədir. Mən buradakı ədədi necə tapılab? Bir dənə yazdım, 4. Mən 4-dən, 1, 2, 3 dənə bölgü, 4-dən 1-i çıxsam, eləyəcək 3. Bölsəm bölgülərin sayına. Yəni, içində 3 dənə bölgü var. Eləyəcək 1. Düzdür mü? Bölgülərin sayı üçün eləyəcək 1. Bu 1-ci, bu 1 aldığım buradakı bölgülərin sayıdır. Üstə gəl 1, üstə gəl 1. Deməli, mən neynəməliyəm? 4-də 7-dən 3-də 1-i çıxmalıyam. Bölgülər nə qədərdir? 1, 2, 3, 4, 5 dənədir. Bölməliyəm 5-ə. 2, 3-də 1-in üstündə nə gəlib yazır bura o formada? Deməli, mən 4-də 7-dən çıxmalıyam 3-də 1-i. 3-də 1-i. Bu da eləyir, deməli, 12-də. 12-də, deməli, 21 çıxılsın 4. Bu da eləyir 12-də 17. 12-də 17. Bölməliyəm bölgülərin sayını, yəni 5-ə. 1, 2, 3, 4, 5 dənə bölgü. Bölməliyəm 5-ə. Bu da nə deməkdir? 5-də 1-ə vurma deməkdir. Yəni nə? 60-də 17. 60-də 17. 60-da 17 artımlarıdır bunun. Baxın, bura, bax, bu nöqtəni tapmaq üçün, A nöqtəsini tapmaq üçün. Bunun üstünə 60-da 17 gəlib. Sonra buranı tapmaq üçün 60, 2 dənə 60-da 17 gəlib. Elə bir bunun aldığı cavabın üstünə 60-da 17, 17 gəlmək nə deməkdir? Bax, 3-də 1-in üstünə 2 dənə 60-da 17 gəlib. C-ni almaq üçün 60-da 17-nin 3 dənə gəlmək lazımdır. Əvvəldəki ədədin üstünə də yəni. Aha, bizdən də C-ni istəyir. Deməli, C-ni tapmaq üçün 3-də 1 üstə gəlinsin. 3 dənə 60-da 17. 3 dənə 60-da 17. Bu da neçə eləyir? Deməli, bunlar 3-ə ixtisar geçsə, burada 20-də 17. Bunlarsın 60. Bura 20. 20 üstə gəlinsin. 51. 20 üstə gəlinsin 51. Bərabərdir 60-da 20-də 51. 71. 60-da 71 aldım C nöqtəsini. Yəni, cavab C variantı 60-da 71. Bir də xatırladım. Deməli, mən buradan, axırıncıdan bunu çıxdım, bölgülərin sayına böldüm, gördüm neçə-neçə artır. Gördüm ki, 60-da 17 artır, 60-da 17 artır, 60-da 17 gəlib C-yə çatır. 3-də 1-in üzərindən nə qədər 60-da 17 gəlir? 3 dənə 60-da 17. Ona görə 3-ü vurdum 60-da 17-yə. 27-ci sual. Bu da maraqlı sualdır. Müəyyən bir yerə qədər vuracam. Görəcəm ki, nə yanına gəlir. Onluqlar istəyir. Fikir verin, 1-dən 5-ə kimi vursam ədədləri. 1-dən 5-ə kimi vursam ədədləri. Mənə verəcək 120. Baxın, 1, 2, 3, 4, 5-i bir-birinə vurur. 120. Bir dənə 0.
Əgər mən bunu davam eləsəm, məsələn, buradan baxın, davam eləsəm, 6-ya vursam, 7-ya vursam, 8-ə vursam, 9-a vursam, mənə yenə bir dənə 0 verəcək axırda. Çünki başqa bir 0 yox. Sonra bir dənə 10-a vursam, hə, 120-nin bu nə qədərsə ədəd eləyəcək. Yəni birdən 10-a qədər hamısı bir-birinə vursam, axırda 2 dənə 0 eləyəcək. Düzdürmü? Hə, sonra təzdən bir dənə nəyəsə vursam, yenə bir sıfırlar əmələ gəlecek. Elə bil ki, 2 ilə 5-lər bir-birinə vurulur, 2 ilə 5 rəqəmləri. Axırda sıfırları artırır. Hə, bu da mənə onluğu istəmir, onluq mərtəbəsini. Onluq mərtəbəsi nədir? Sondan sayanda bir, ikinci yerdir də. Mən onsuz da 10-a qədər ədədləri vuranda, sondan onluğunda olan rəqəmi onsuz da sıfır almışam. Mərtəbə vahidindəki vahidlərin sayı o deməkdir ki, həmin o mərtəbədə duran rəqəmi bildirir. Sıfır bizdə sıfır olduğu üçün həmin onluqda. Elə 10 dənə vuranda. Gör bunu 99-a qədər olanda nə qədər bütün sıfır, nə qədər sıfır olacaq burada. Təqribən 30 neçə dənə sıfır olacaq. Hə, onun da məcbur onluğundakı mərtəbə vahidlərinin sayı elə sıfır olacaq. Sıfır göstərək. Cavab A variantı. Bir də deyirəm. Əgər birdən ona qədər düşünsək ki, bunları vursaydı, sonunda 100% 2 dənə sıfır olacaqdı. Bu da elə bizim sualımızın cavabı olur. Çünki onluqlar mərtəbəsi soruşur. Hələ mən onu davam edəsəm, vursam, sıfırlar belə də çox olacaq. Hələ 10-cu mərtəbədə onluqlar mərtəbəsində sıfır olacaq. Bu da mərtəbə vahidlərinin sayı o deməkdir ki, onluqlar mərtəbəsindəki ədədlərin, rəqəmlərin sayı qədər o da sıfırdır. 28. 28-ci sualda məncə səhv var. 28-ci sualda məncə burada ola bilər soruşur. Ola bilməz soruşub bu. Məncə ola biləri soruşur. Fikir verin, burada neyiniyib? Buradakı 2-ni götürüb yazıb bura. Baxın, buradakı 4-ü, buradakı 3-ü götürüb yazıb bura. Kvadratını da, 3-ün kvadratını. Belə deyək də. Sonra neyiniyib? Bəs 18-i necə yazıb? 18 belə deyək də, 4-ü götürüb yuxarı yazıb. 18 də buradan götürüb yuxarı yazıb. Bu formada. Həndə biz nə eləməliyik? Deyir, hansı ola bilməz? Mən burada məncə ola bilər soruşur. Bax, burada məncə səhvdir bu. Ola biləri soruşur. 100 qoysaq, A-nın yerinə 100 qoyuram. A-nın yerinə 100 qoyuram. Burada 100 qoymalıyam. A-da. Hə, burada sonra orta məxrəc gətirsəm, 100 ilə 105-sin. 100 ilə 5-sin. Olacaq 100 elə. 100-də burada olacaq deməli 20. 5-i də gələndə burada olacaq 1. 5-i də gələndə 125. 125 bərabərdir 100 olması üçün B gələ burada olsun 400. Çünki 25 4-ə vurulub, 100 də 4-ə vurulacaq. B olur 400. Yəni bu ola bilər. A variantı ola bilər. İndi 200-ü qoysaq, üzülü sayın, 200-ü qoysaq olmayacaq. 600-ü qoysaq olmayacaq. Digər fikir verin, 200-ü baxın. 200 bura qoysaq, burada 200 qoymalıyıq. Hə, 200 ilə 5-in orta məxrəc 200. 200-ü 5-ə böləndə eləyər 40, bu da olacaq 45. Hə, bu bərabərdir. 45-i 200-ə necə gedib çatdırım ki? Nəyə vuranda yəni? Olmayacaq. Yəni 200 olmur. Başqa qanuna uyğunluq burada kim taparsa rəy bölümündə bildirilsin. Məsəl üçün başqa qanuna uyğunluq nə ola bilər burada? Biri 2-yə vurub, biri 3-ə vurub. Biri 4-ə vurub, biri 5-ə vurub. Beş yazıb. Və 2-ni 2-yə vurub, 3-ü 9-a vurub. 2-ni vurub 2-yə, 4 yazıb. 3-ü vurub 9-a. 4-ü vurub 12-yə. Niyə görəsən? Müəyyən bir qanunluğu tapa bilmədim. Amma burada məsələn B, C, D variantları A-nın yerinə olmur. Belə riyazi olaraq olmayacaq. Yəqin ola biləri soruşur ki, burada məsələn A variantı seçərəm mən. Siz də bir dənə rəy bölümündə bildirərsiniz. 29-cu suala keçdik. 29-cu sualda da 6 eyni ölçülü. Burada müəyyən bir qanun uyğunluğu var. 6 öncü kvadrat perimetri 14-dür. 6-ya 14 uyğun gəlir. Belə bir qanun uyğunluğu olacaq. 9-a
Hani var ya yaşayan eyni fıkıldan bir metre 20'dir. 9'a 20 uygun gelir. Düzdü mü? Ve 15 eyni ölçüler. 15'e ne uygun gelir? 15'e de sual uygun gelir. Bilmiyorum. Şimdi bakın 6'dan 14 olmak için 6 vurulsun. 2 üstten gelsin 2. 12 üstte gelecek elədi. 9'dan 20 olmasın. 9 vur 2 üstten gelsin 2. 18 o da 2, 20. Yani 15'ten sual almak için 15 vurulsun 2 üstten gelsin 2. Neçə eləyir? 15 2 mi? 30 o da 2. 32. Cavab 32. C variantı. La bu qədər. Sonra 30-cu sual. 2 müsbət tam ədədin cəmi 101-dir. Aha, bu da maraqlı sualdır. Fikir verin. Deməli, 2 müsbət tam ədədin cəmi tutaq ki, bir A'dır, bir B'dir. Mən burada şərt qoyuram ki, A B'dən kiçikdir. B böyük olacaq. B böyükdür burada. Mən şərt qoyuram özümdən. Çünki biri digərindən böyük olmalıdır da burada. Biri digərindən böyük olmaq şərti ilə deyib. Mən B'ni götürürəm özümdən. A plus B'nin cəmi bizdə 101-dir. Mən A'nı ən kiçikdən götür. Neçə belə cütlüyü yazmaq olar? Baxacağım. Baxın fikir verin. Hamısını yazmayacağım. A'nı əgər 1 götürsəm, kiçikdir da, onda bu olacaq 100. A'nı 2 götürsəm, bu olacaq 99. A'nı 3 götürsəm, bu olacaq 98. Çünki 100 ilə 101, 100 ilə 100, 101, 2 ilə 99, 101. Hamısı cəm 101 elir də. A'nı 4 götürsəm, təbii ki, eləməyəcəm axıra qədər. 97 və s. və s. A'nı 50 götürsəm, B olacaq 51. Düzdür, düzdür. 50 ilə 51, 101. Mən A'nı 51 götürsəm, B olacaq 50. Hə, özəl ziddiyyət yaranacaq. Mən demişdim ki, B böyüdür. 50, 51-dən böyük deyil axı. Deməli, bu hal artıq dayanacaq burada. Harada dayandım? 1-dən başladım. 2, 3, 4 və s. və s. 50-də dayandım. Deməli, neçədən say olacaq cütlüyü olaraq? 50-dən. Cavab A variantı 50 cütlü yazmaq olar. 1, 100, 2, 99. Bax, belə cütlülər sayı 50 olacaq. Çünki 50-də dayanmışam mən. 31. Fikir verin. Ballar onu göstərilib. Orta bal topla sayına bölməkdir. Yəni, bütün balları toplayacağım. Neçə nəfər varsa. Şagirdlərin sayına böləcəm. Birinci şagirdlərin sayını tapın. Baxın, fikir verin. Aşağıda şagirdlərin sayı verilib. Deməli, 10, o da 10. 20 dənədir. 20 nəfər şagird var. Böləcəm 20-yə. Bəs nəyi? Bütün balları. Baxın, şagird 2 nəfər 0 bal alıb. Bura eləyir 0. 0 nəfər şagird 1 bal alıb. Bura da 0 eləyir. Bir-birinə vururam. 2-ni 1-ə vuranda 2 buradan. 3-ü 5-ə vuranda 15 buradan. 4-ü 9-ə vuranda 36 bal. 5-ü 3-ə vuranda 15 bal. Bunları toplayıram. Deməli 15 bal, 15 bal. 30, bu da 2 ilə 36, 38. 68. 68-i 20-yə böləndə deməli 3 tam 10-da 4. Eləcə 3 tam 10-da 4. D variantı. Bütün imtihan balını şagird sayına vururam, bir-bir toplayıram. Sıfırları toplamıram da. Eləyir 68 bal ümumi. Bölürəm şagird sayına, ümumi şagird sayına. 32. 32-də, 32-də. Mən 4-ün 4-ə ölçülü bir kvadrat yaratmaq üçün, birinci buradan həmin o 4-ün 4-ə ölçülü kvadrata oxşar bir şey çəkim. Baxın, 4-ün 4-ə. İndi verilmiş bu 2 dənə hissəni, baxın, 2 dənə hissəni yerləşdirirəm. Üçüncünü məzidən soruşur. Həmin o 2 dənə hissəni yerləşdirirəm. Birinci, bax, bu hissəni yerləşdirirəm. Baxın, 2 dənə burana tutacaq. Və 4 dənə də belə deyir. Baxın, buranı tutacaq. Və hər hətta belə deyəcək. Buranı da tutacaq. Bax, buranı tutub artıq. Həmin o figur. Keçirəm, bax, bu verilən bu ikinci figura. Belə bir figuru da mən, baxın, çevirərəm. Baxın, belə bir çevirərəm. Figur ödülü, bunlar nə? Bunu mən çevirib, baxın, bu formaya salsam, bura qoysam. Qoya bilərəm mi? Qoya bilərəm. Baxın, bu formada. Qoydum. İndi bizim yerdə hansı figurumuz qaldı? Baxın, belə bir figur qaldı. Belə bir figur qaldı. Bir dən bura qaldı. Bax, bura. Bax, belə bir figur. Yəni, 3 dənə kvadrat belə sətir üzrə, 2 dənə sütun üzrə, bir dənə də belə burulma. Buna oxşar qara xətlə çəkdiyim, qara qələmlə çəkdiyim hardadır? C variantındadır. Çəkdiyim qara xana figur C variantında qeyd olunub. 33. 1-dən 100-ə qədər bütün tam ədədlər yazı lövhəsinə yazılır. Bu ədədlərin neçə dənə cüt rəqəm və 0 istifadə edilib? Birinci 0-a baxaq. Deməli, biz bilirik ki, 1-dən
100'e kimi, 1'den 100'e kimi. Hansı ədədlərdə 0 var? Baxın, cüt rəqəm qalsın qoy. Birinci 0'a baxaq. Sıfırlar məsələn 10'da var, 20'de var, 30'da var vesaire vesaire. 100'de de 2 dənə var. Düzdür mü? Bu 2 dənə heç baxmasam, 100'ün 1'inə baxsam, 10'a kimi. Baxın, 1'de başlayıb 2'de, 3'de, 4'de, 5'de, 90, 10. Neyse ne? 10 dənə. 10 dənə buradan, bir de 100'ün ikinci 0'ı. 11 dənə. 10 üstüne gel 1. Eləyəcək 11 dənə. Yəni sıfırların sayını tapmaq üçün bir-bir saysaq görərsiz ki 11 dənə sıfır var. Bu belə. 11 dənə sıfır üstüne gəl. İndi cüt rəqəmi soruşur. Yadda saxlayın ki 1-dən 99 daxil 1-dən 99-a kimi hər rəqəmdən istəyir cüt rəqəm olsun, istəyir tək rəqəm olsun, bütün rəqəmlərdən sıfır xaric 20 dənə. Yəni, məsəl üçün, 1-i axtarır, cüt rəqəm deyirəm, 2-ni axtaraq. 2-ni axtarıramsa, mən 2 deməliyəm, 12 deməliyəm, 20 deməliyəm, 21, 22-də 2 dənə, 23, 24 və s. 32, 42. Cüt rəqəm soruşur. Cüt ədəd soruşmur ki. Cüt rəqəmlərin sayını soruşur. 2-lərin sayını soruşur, 4-lərin sayını soruşur, 6-ların sayını soruşur, 8-lərin sayını soruşur. Ona görə rəqəm sayı soruşur burada. Ədəd soruşmur. Ona görə mən 21 götürdüm, 23 götürdüm. Bunları hamısı götürməliyəm. Tərkibində rəqəmlər var axı, cüt rəqəmlər. Hə. Ancaq 2-lərə baxsa görək ki 20 dənədir. Düzdürmü? İndi bunları bir-bir salsa görərsiz 20 dənədir. Deməli hər rəqəm üçün, hər 2 rəqəm üçün tutaq 2 rəqəmini axtarıram. 20 dənə. Bax burada yazaq ki 2 rəqəminin sayı. Sonra 1-dən 99-a kimi, 1-dən 99-a kimi 20 dənədə tutaq ki 4 rəqəmindən olacaq. Sonra 1-dən 99-a kimi, bunu da buradan yazım. 1-dən 99-a kimi də 20 dənə belə deyək 4 demişəm 6 rəqəmindən olacaq. Cüt rəqəm də axı. Və nəhayət 1-dən 99-a kimi 1-dən 99-a 20 dənə də 20 dənə sayı olaraq 8 rəqəmi var, o da cütdür. Və salam. Nə qədər 20 saydım? 1, 2, 3, 4. 4-dən 20 neçə eləyir? 80. Bu 11 tapmışdım. Mən onun üstünə 80 də gəlirəm. Eləyir neçə? 91 dənə. Cavabımız 91 D variantı. 1-dən 99-a qədər hər rəqəmdən 20 dənədir. Bu qaydadır. Və hər rəqəm lazım deyil. 2 rəqəmi, 4 rəqəmi, 6 rəqəmi, 8 rəqəmlərin sayı lazımdır. Ümumi hamısı bir yerdə 80 dənə. Sıfırları saysaq 11 dənə. 100-də daxil. Onda olacaq 11, 80, 91. 34. Bu tip suallarda müəyyən bir qanun yoğunluq tapmaq lazımdır. Baxaq. Deməli, birinci dediyi üçün 1-in kvadratı çıxılsın, 0-ın kvadratı düşünürəm. Baxaq da. Mavi rəngli istəyir. Aha. Burada 2-nin kvadratı çıxılsın, 1-in kvadratı düşünürəm. Düşünürəm. Olmayacaq məncə. Üstə gəlinsin, olacaq mı? Üstə gəl edeyim bunu mən. 2-nin kvadratı 4 edir, 5 dənə göy kvadrat. Bəli, burada 1 idi, burada 1, 2, 3, 4, 5 dənə. Bəli. Burada 3-ün kvadratı üstə gəlinsin. 2-nin kvadratı düşünürəm. Fikir verin. Burada 1, 1 dənə az 0. 2, 1 dənə az 1. 3 bir dənə az 2 düşünürəm. Ona görə düşünürəm ki, yəni burada olacaq neçə? 9 o da 4. 13 dənə olmalıdır. Fikir ver sayaq. 3 6 o da 3. 9 dənə burada. 11 13 dənə göy kod. Bəli. 13 dənə oldu. Hə, onda mən düzgün yoldayam. Yazmalıyam 4-cü yerdə gəldiyi üçün, 4-cü yerdə gəldiyi üçün yazmalıyam 4-ün kvadratı üstə gəl 1 az 3-ün kvadratı. Yəni burada 16 üstə gəl 9 25 dənədir. Saysaz buradakı 4-cünü 25 dənə göy mavi rəngli deməli kvadrat olacaq. Bizdə nəyi soruşur? 9-uncunu soruşur. 9-uncunu tapmaq üçün biz 9-un kvadratının üstünə nəyə gəlməliyik? Biraz 8-in kvadratını gəlməliyik. Bu da eləyir neçə? 81 üstdən gəlsə 8-in kvadratı 64. Bu da eləyir 145. Cavab 145 D variantı. 35-ci sual. Bir üç bucağın daxili bucaqlarından biri digər ikisinin ədədi ortası. Ən kiçik bucaq bu olsa, ən böyük bucaq neçə dərəcədir? Aha. Deməli, üç bucağın daxili bucaqlarının cəmi nədir? 180 dərəcə. Tutaq ki, biri x, biri y, biri z olsa, bu 180 dərəcə verəcək bizə. Düzdür, düzdür. Bərabərdir 180-ə. Və üç bucağın daxili bucaqlarının biri digər ikisinin ədədi ortasıdır. Yəni, bir daxili bucaq tutaq ki, x,
Digər ikisinin ədəd ortası nədir? Y plus Z böl sayına 2-yə eləcək bizdə ədəd orta. Və ən kiçik bucaqda deyir 45-dir. O 45-ə var hələ. Buradan mən Y üstdən gəlsin Z-i nə taparam? Bax, bunu belə çarpaz vursaq. Burada 1 var da məxrəcdə. Alaram 2X. Bax, Y üstdən gəlsin Z 2X-dir. Burada da Y üstdən gəlsin Z var. Aparıb orada 2X yazsam. Birinci yazdığım tənliyində. X, bu da 2X. 3X bərabərdir 180. Olar. X buradan bərabər olar 60 dərəcə. Deməli, 3 bucağın bucaqları çəksək. Deməli, biri 45-dir. Biri 60 dərəcədir. Biri nədir? 180 dərəcə olmalıdır axı. Biri də olacaq, deməli, 75 dərəcə. Çünki 45-dən 60 keçsə 120-dir. 45-dən nəyi toplayanda 120 eləyər? 75-i. Bizdən soruşur ki, ən böyük dərəcə hansıdır? 45, 60, 75. Hansı böyükdür? 75 dərəcə böyükdür. B variantı. 36-cı sual. Birdən ibarət olan bu 2 rəqəmli ədəddir. Bu ədədin 11-ə bölməsindən alınan qismədən isə 0 olar. Aha, maraqlı sualdır. Birdən ibarətdir. Hamısı birdən ibarətdir. Müəyyən bir ədəddir. 2006 rəqəmli bir ədəddir. Bu ədədin 11-ə bölməsindən alınan qismətdən neçə 0 olar? Deməli, belə düşünək. Belə düşünək. Əgər mən burada 11 yazsam, tam bölünəcək. Olacaq 11, 11-ünü 1 eləyəcək. Əgər mən bura 111 yazsam, tam bölünməyəcək. Mən bura bir dənə bir əlavə etsəm, 1111 yazsam, tam bölünəcək. Olacaq bizdə neçə? 101. 101 olacaq məncə 11-ə böləndə. Mən bura 6 dənə 1 yazsam, 5 dənə 1 yazanda bölünməyəcək 11-ə. Olacaq 1001. Və neçədən 0 əmələ gəldi? Bax, 2 dənə 1 olanda, düşünək ki, 2 dənə 1 olanda 0 dənə. 3 dənə, 4 dənə 1 olanda, 6 dənə 1 olanda, 4 dənə 1 olanda 1 dənə 0. 6 dənə 1 olanda 2 dənə 0. Belə-belə gedir. Hə, onda 2006 rəqəmli bir ədəddirsə, 2006 sayda bizdə cüt ədəddir. Cüt sayda olanda bölünür 11-ə tam. Hə, indi 2006 cüt saydadır. Mən bunu belə deyək. 2-yə bölsəm, 2 yerə bölsəm. Axı, bunlar 2-2 gedir. Olacaq 1003. 1003. 1003. Bu ədəd 11-ə bölməsən, alınan qismədə neçə 0 olar? 1003. 0-dan başlamışdı. Baxın, 0-dan başlamışdı. Mən başlayanda 0-dan başlamışam. 1-dən başlamamışam. Ona görə, o 0-a görə 1-ni çıxacam bundan 1003-dən. 1003-dən 1-ni çıxanda eləyəcək 1002. Bir də deyirəm, biraz qarışıq sualdır. Çətin sualdır. 11, 11-ə bölünür, qalıq 0 eləyir. Yəni, qalıq lazım deyil bizə. Qismətdə 0 alınmır. 0 dənə 0 var qismətdə. Amma 1111, 11-ə bir dənə 0 əmələ gələcək. Deməli, bu 2-dən yoxdur, belə düşünün də, 4-dən başlayır. Amma bölmə zamanı 2-2 artdığı üçün mən 2006-nı 2-yə bölmüşəm axı. Rahat olsun deyə. 2006-nı 2-yə bölünür, 1003. Həmin o 2-dən başladığım yeri çıxıram. Yəni, bir dənəsini halı çıxıram ki, orada mən qismətdə 0 almamışam axı, 1 almışam. Həmin o 1-i buradan çıxsam, 1003-dən. Olacaq 1002, cavabımız D variantı. 37-ci sual. Bu da maraqlı sualdır. Bu da çətin sualdır. 3 bal yox, hətta buna 5 bal da verərəm. Çətin sualdır. Deməli, burada məsələn hissəsi lazımdır bizə əsas. Deməli, 14 nə deyir? Bu deyir ki, hər hansı 2 rəqəmli bir ədədin bir halcının ilk ədədi olduğunda sonrakı hər bir ədəd bir əvvəlki ədədin təkliyə mərtəbəsindəki rəqəmin özü ilə hasilinin üzərinə onluqlar mərtəbəsindəki rəqəm əlavə edərək əldə edilir. Bax, məsələn hissəsində verib sizə. 14, növbəti 17 nəyə yazıblar? Ona görə yazıblar ki, 14-ün deməli, təkliklər mərtəbəsindəki rəqəmin özü ilə hasili. Yəni, 4 vurulsun 4, təkliklər mərtəbəsindəki özü ilə hasili nədir? 4 vur 4. Üstdən gəlsin onluq mərtəbəsi. 4 vur 4, üstdə gəl 1. Neçə eləyir? 17 eləyir. Lap 17-ni yazaq. İndi niyə 50 olub? Baxın, təkliklər mərtəbəsi 7-dir. 7-ni vurub 7-yə. Yəni, kvadratı da. 7-nin kvadratı üstdən gəlsin onluqda mərtəbəsindəki 1.
49 oda 1, 50. Belə-belə gediblər. Hə, indi biz hamısını yazmayacaq, müəyyən bir yerdə qəşən bir metod əmələ gələcək. Baxın, ilk ədəd 97. Yaxşı. İlk ədəd 97-dirsə, mən növbəti ədədi necə tapım? Deyirəm ki, 7-ni 7-yə vurub, üstündə 9-u yarım, onluq mərdəbəsi. Bu deyiləcək 49, 39, 58. Hə, indi növbətini yazmaq üçün mən 8-in kvadratı, üstündə yazın əvvəldəki ədəd 5-i gəlməliyəm, 69. 64, o da 5, 69. İndi, bu, axırıncı ədəd bizdə təkiləmək 9-dur, 9-u vur 9-da 81, üstündə gəl əvvəldəki 6-ını 87. Növbəti 87-dir. Sonra davam edirik. 7-nin kvadratı 49, o da əvvəldəki 57. 8, o da 57 idi. Sonra 7-nin kvadratı 49, o da 5, 54. Sonra 4-ün kvadratı 16, o da əvvəldəki 5, 21. 1-in kvadratı 1, əvvəldəki 2, 3. 3-ün kvadratı 9, əvvəldə heç nə yoxdur, 9 olacaq. Hə, indi burdan sonra fikir verin, 9, lap belə eləyək. 3 qalsın orada, 9-u burdan yazmış, yaxşı olsun. 3, davamını burdan yazıram. 3, deməli, 3-ün kvadratı 9, əvvəldə heç nə yoxdur, 9 yazıram. Hə, 9-un kvadratı 81. Əvvəldə heç nə yoxdur, 81. Bax, fikir verin, 1-in kvadratı 1, əvvəldəki 8-də gəl 9. Və 9-un kvadratı yenə 81. 1-in kvadratı buradakı, axırdakı 1-in kvadratı. Üstə gəl 8, yenə 9. Yenə 9-un kvadratı yenə 81. Bax, belə-belə davam edir. Fikir verin, görün, nə alındı burada? 9, 81, 9, 81, 9, 81. Davam edirsəm, 9, 81. Gedir. Hansı ədəddən sonra? Bizə deyir ki, 2010-cu ədədi tapın. 2010-cu ədədi tapın. Hə, mən 2010-dan əvvəldəki saydığım ədədləri çıxacam. 1, 2, 3, 4, 5, 6, 7, 8. 8-i çıxacam. Baxın, 2010-dan 8-i çıxacam. Eləyəcək bizdə 2002. Eləyəcək bizdə 2002. Düzdürmü? Düzdür. Bu ardıcıllığın 2010-cu. 2002 cüd ədəddir. 2002 cüd ədəddir. Və hər dəfədə 9-8-9, daha doğrusu 9-81, 9-81, 9-81, belə deyilir, 2-2 gedir. Baxın, 2 periyodda burada 9-81, 9-81, 2 periyoddan bir təkrardır. 2002-də 2-yə tam bölündüyü üçün, yəni ən axırıncı dediyim olacaq. 9 deyəcəm 2001-də, 2002-də de deyəcəm 81. Yəni cavabımız qısa olaraq 81 A variantı olacaq. 2002 2-yə bölünürsə, tam bölünürsə, ən axırıncı period olur, yəni 81 olur. Növbəti bir sualdır. Deməli, 38. Deməli, burada buna görə x, y, z bucaqların dərəcə ölçülərinin cəmi neçədir? Ümumiyyətlə, burada nə eləyə bilərik? Burada baxın, bura bir x bucağı desəm, bura bir x deməkdən a deyək. Bura bir a bucağı desəm, bura bir b bucağı desəm, üç bucağın bucaqlarını adlandıram, daxili bucaqlarını. C desəm, nə baş verəcək? Və bunlar da 90 dərəcələrdir. Fikir verin, bunlar kvadratlardır. Bunlar hamısı 90 dərəcələrdir. Belə yazılır. Baxın belə. Bunlar hamısı 90 dərəcələrdir. İndi, bizdə x, y, z ilə göstərən bu cavaların dərəcələrinin cəmi neçədir? Təbii ki, burada cəm real görünür ki, əgər bunun xaricindədirsə, 360 dərəcə ola bilər də bu cəmlər. Amma baxaq. Deməli, əgər bura A-dırsa, burada bura çevrəyə tamamlasam əgər, baxın, buranı çevrəyə tamamlasam, biraz sərgəsiz oldu. Buranı belə bir çevrəyə tamamlasam, nə baş verəcək burada? O da belə çıxır ki, bura nə qədə qaldı? Belə deyək də. Heç tamamlamayaq. Baxın, belə düşünək. Baxın, belə düşünək. Arı silirəm buradan. Bax, həmin figurlar yoxdur. Baxın, bu figurlar yoxdur. Bu x figuru, bax, bu z bucağı, sonra y bucağı. Bu, xarici bucaqdır da. X-dir, Z-dir, Y-dir. Xarici bucaqların cəmi olacaq bizdən isə 360 dərəcə. 360 dərəcə. Elə düşünsək, görəsən, doğru olarmı? Yəni, birbaşa 360 dərəcə olacaq. Amma biz onu isbat eləməliyik. Deməli,
Baxaq, bura 90'dı. Və bura 90'dı. Burada 90'dı. Burada 90'dı. Burada 90'dı. Çünki bunlar kvadratlardır. Bunlar belə 90'dı. Hə. İndi üç bucağın bucaqlarına biz hər hansı bir bucaq deyək. Tutaq ki, məsəl üçün bu bərabər tərəfliyi tutaq ki, 60 dərəcə, 60 dərəcə, 60 dərəcə. Bizdə nə əmələ gəldi? Belə çıxır ki, burada 120 dərəcə olacaq. Burada da 120 dərəcə olacaq. Burada da 120 dərəcə olacaq. Onda biz deyə bilərik də, elə bu x də 120 dərəcədir. Lap 60 götürməyək. Tutaq ki, üst bucağın bucaqlarını biz götürək. Tutaq ki, baxın, 50 buranı götürək. 40 buranı 40 götürmək, 30 buranı götürək, 100 də buranı götürək. Düzdürmü? 180 eləyir də. Hə, 50-nin qarşısı buraxı 90-lar var. 50-nin qarşısı məcbur 130 olacaq. 100-ün qarşısı məcbur 80 olacaq. 30-un qarşısı da məcbur 150 olacaq. Ki 180 var, bu da 180 çevrə tamamlansın. Hə, indi sən 130-la 150-ni toplayanda, burada da 80-i toplayanda 360 eləyəcək. Yəni, bir sözlə, mən əvvəldə dediyim metod keçərlidir. Əgər ətraflarda X, Z, Y bucaqları varsa, bütün bu ətrafın cəmi çevrə kimi də bütün ətrafda xarici bucaqların cəmi neçədir? 360 dərəcədir. Cavab B variantı. 39-cu sualda maraqlı sualdır. Biraz baş işlətmək lazımdır burada, hərəkət eləmək lazımdır. Görək, nə edə bilərik? Deməli, 1-dən 9-a kimi ədədləri yerləşdirmək lazımdır. 5 ilə 9 istifadə olunub. Bunların üstünə xətt çəkdim. 13-dür. Baxın, sütun üzrə cəmlər 13-dür. Sətir üzrə buradakı cəmlər, 3 dənə xananın cəmi 13-dür. İndi, əgər bu 9-u burada veribsə, mən bura 1-dən 3 qoymalıyam ki, 13 olsun. Başqa versiya yoxdur. 4 qoymalıyam da 4-ü necə qoyaq? 1-dən 3-dən. Başlayaq, bura 1 qoyaq, bura 3 qoyaq. Alınmasa dəyişərəm. 1-3-ü qoydumsa, 1-3-ü mən buradan sildim. İndi burada 5 veribsə, bu sətrin cəmi 13 olmalıdır. 8 qoymalıyam. 8-i mən 6-2-dən yarada bilərəm. 7-1-dən yarada bilərəm. O yoxdur. Başqa da nə? 5-dən 3-dən yarada bilərəm. O da yoxdur. 6-2 qoymalıyam. Mən bura 2 qoysam, bura 6 qoysam, nə mələ gələr? Mən bu 2-dən xanaya 3 qoymuşam, 10 qoymalıyam indi. 6-2-ni də mən istifadə elədimsə, fikir verin, 6 ilə də 2-ni istifadə elədimsə, 10-u necə yarada bilərəm? Artıq yarada bilmərəm. 6 ilə 2-ni mən bu formada yox, bu formada qoysam necə olar? 6, 2. Yenə əmələ gəlməyəcək. 6 ilə 2-ni istifadə elədim. 3-ü də istifadə eləmişəm. Başqa 10 yaradan bilmirəm. Deməli, mən əvvəldən 1 ilə 3-ünü səhv qoymuşam yerini. Mən 3-ü bura qoysam, 1-i bura qoysam, indi 2-ni bura qoysam, tutaq ki, 6-ını bura qoysam, nə əmələ gələcək? Bu 2 dənə xana, n olan xanaya nə yazmalıyam? 11 yazmalıyam. Deməli, 1 istifadə olunub, 3 istifadə olunub, 2 istifadə olunub, 5 istifadə olunub, 6 istifadə olunub, 9 istifadə olunub. 11 qoymalıyam. 11-i necə? 7-4-lə. 4 bura, 7 bura olsa 9. Başqa versiya yoxdur. Onda 6 ilə 2-ni də yerini dəyişməliyəm. Bura 6 qoymalıyam, bura 2 qoymalıyam. Sonra 11-i yaratmaq üçün 1, 3, 2, 6 istifadə olundu. 9-dan 5-də gedib. 11-i yazmaq üçün 7-dən 4-dür. 4-ü bura qoysam, 7-ni bura qoysam, 11, 10, 4, 7-də 7, 8-i bura qoymalıyam, alınmır. Başqa necə eləyə bilərəm? 8-i başqa necə yarada bilərəm? 6 ilə 2-dən yarada bilərəm də ancaq. 4-ü mən bura qoysam, n-in yerinə 5 eləyir. 8 qoymalıyam bura. 8 qoymalıyam bura. 13. 13. Deməli, 1 getdi, 3 getdi. 5. 8, 9. 2, 4, 6, 7 qalıb. 2, 4, 6, 7. 2-ni bura qoysam, 7-ni bura qoysam, bəli, olar. 6-ni də bura qoysam, olar. Bax, fikir verin. Bura 13, bəli, 1, 8, 4, 13, bəli, 4, 7, 2, 11, 13, bəli, 2, 5, 6 da 13, bəli. Deməli, n-in yerinə mən nə yazdım? Fikir verin, burada fikir versəz. N-in yerinə 4 yazdım. Cavab B variantıdır. Baxın, bu formada. Və nəhayət, axırıncı sual, 40-cı sual. Deməli, bu sual, düşünürəm, asan sualdır.
nəsə asan gəldi mənə. 40-cı sual niyə belə çətin 3 ballıq sualın içində olsun? Deməli, ola bilər ki, uşaqlar səhv başa düşür. 4 nöqtə üzərində verilən tərəfdən uzunluğa fərqli ölçüdə olan ən çoxu neçə kvadrat çəkmək olar? Fərqli ölçü istəyirsə, 1-in 1 olan kvadratların sayı, baxın, 1-in 1 olan kvadrat budur. Bu bir dənə. İndi 2-nin 2-yə kvadrat tapmalıyam. Tutaq ki, bu. Baxın, 2-nin 2 olan bir kvadrat tutaq ki, bu. 2 dənə hal-hazırda kvadrat əmələ gətirdim fərqli ölçüdə. Fərqli ölçüdə deyib. 3-ün 3-ə. 3-ün 3-ə tutaq ki, baxın, belə bir şey olsun. Bax, 3-ün 3-ə bunu deyirəm. 1, 2, 3, 1, 2, 3. 3-ün 3-ə. Sonra, məsəl üçün, bu da olsun tutaq ki, ağ qələmdən 4-ün 4-ə. 1, 2, 3, 4. 1, 2, 3, 4. Bu, obşi, özü. Bu da nesəncə oldu? Nesəncə burada rəng saydım mən rəngi olaraq? Qara, qırmızı, göy, ağ. 4 dənə. 4 dənə fərqli 3 bucaq yarada bilərəm. Niyə? Çünki başqa hansı kvadrat yarada bilərəm? Hansı kvadrat yarada bilərəm ki, 1-in 1-ə olan kvadrat, 2-nin 2-ə olan kvadrat, 3-ün 3-ə olan kvadrat, 4-ün 4-ə olan kvadrat ölçüləri. Başqa bir şey yaradan bilərəm, amma fərqli mənə deyib, fərqli ölçüdə. Ona görə cavabımız A variantı 4. Hələlik bu qədər. Diqqətinizə görə minnətdaram.